Dubai'ye yok. Kayalar Dubai'de ama biz Göbele'ye getirdik. Bir seher şehirden çıkabildik. Gelmişik markete ki yolda yemeye bir şeyler alak. Buranın şunu geçeyim. Ne geçeysen? Bunlara bak, korktular gelmediler. Gəldi, çatdıq. 3 gün qalmağa görə bu boyda çamadan götürmüşük. Bu da kotecimizin görüntüsü. Çox soyuqdur. Altdan üstdən nə gətirmişəmsə hamısını geyinmişəm. Acmışıq gecə-gecə. John. Hey. Ne geçen geldi otur diyordu, onu çekebilmedim. Günaydın. Axır ki oyanabildik. Gedirik səhər yeməyinə. Havucuklar bir yerdə. Fidan. Gəl, otur gedə evə. Şöyle götür gedə. Ayrı oldu elə bir. Dən, istəsən mən bunu belə burada tutum sizi. Sən de bir çay, bu ətirli çayı alırsın mənim əlində. Mənim əlində, mənim əlində alır. Vay, nə alır, verir bizi də alsın, nə var ki? Makyajımı da elədim. Hatta makyajın videosunu da çəkdim. Yine de getirim, şekil çektirmeye. Gel Fidan, gel gezmeye gedirik. Gezmeye gedirik. Hara gedirik? 22 bulara. Hara? Soyuq bulara. Seni diledim, seni diledim. Tarsını, bu alemin banlığına dardını uyudum vesvese de. Ve Fidan bize qonaqlıq verecek. Niye? Çünkü Ibiza'ya 3 günlük tətil kazanıp. Necə kazanıp? Buyur özün danış. Özüm de bilmirəm necə oldu. Doğuz bakı tələb tələsi bir de anket verdiler. Doldurdum elimde. Təbrikler. Sağ ol hayatım. Oradan vlog çekersen. Mütlək verəcəm, sən edin. Tamam. Ne geçeydi? Biz şehir tarafı. Böyle çaydan da çok güzel. Səhv gelmiş. Ama burada geçeydi. Ay ya bak. İstiyorsan da eğilir. Mən elə xatırlayıram ki, bura bir dəfə gəlmişəm və burada yelləncək var idi. Görürsünüz, demişdim ki, var. Birindən soruşduq, dedi ki, yuxarıdakı pilləkənləri çıxan kimi sağ tərəfdə var. Yəni var imiş. Burada qəşəng imiş. Gəl, gəl. Buradadır, gəl. Sadece elə bir bu biraz nə bilim. Əsas odur, mən bilirdim ki burada yerləncək var. Nə? Məqsədlərinizdən uzaq olsun. Onu istəyirsiniz, siz onu tapacaqsınız. Bəli. Şəms xanım özünə yerləncə tapdı nəhayət ki. Yenidən qayıtmışıq ki uşaqlar. Bu görüntüləri siz də görməlisiniz. Bu görüntülər vlogda olmalıdır. Çox qəşəngdir. Nə ola bilən gözləyir? Çək. Çarpdı.
insan panik yaşar. Ve devamı çorap söküğü gibi gelir. Haydi, Dajon Resler oldu. Gedirik şəhər yeməyinə. Qızlar, bura baxın. Hamın səsi batıb. Adam kimi adamlar. Gəldik xanlara səhər yeməyi yeməyə. Bir-birimizi çəkirik. Hələ də yer tapa bilməmişik özümüzə. Orada nəsə pişirirlər. Və mən yemək gələnə qədər buradakı yerləncəyə doğru gedirəm. Acun gəlib deyəsəm burada ayaq yolu düzəldib. Gəldi 7 gözəl şələməsinə və belə bir şey satılır. Hamının da başında bundan var. Qızlar! Fidan! Başındakini göstər. Qıno! Mən o qulaq, belə tuta bilərəm. Mən o qulaq, belə tuta bilərəm. Belə tuta bilərəm. Bir dəqiqə daha. Yəni, dedim, heç nə. Ən, tipa, kayf ловят настоящий. Bu şəlaləyə bir neçə dəfə gəldiyimizə görə dedik, bu dəfə yuxarı qalxmayaq, oturaq burada çay içək. Hətta burada şəklim də olmalıdır. Oteli yanmış, oteli.